İrəvanda məmur və yüksək Çinli zabitlərin oğulları arasında qanlı dava düşüb. İrəvanın mərkəzində baş verən davada məmurların və güc strukturlarının yüksək rütbəli zabitlərinin oğulları bir-birini bıçaqlayıb. Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Mikaelyan tibb mərkəzinə bıçaqlanmış şəxsin gətirilməsindən sonra hərəkətə keçən polis onun paytaxt sakini 27 yaşlı Armen Movsisyan olduğunu dəqiqləşdirib. Hələlik, həkimlər iki yaralını xilas etməyə çalışırlar. Əməliyyat tədbirləri nəticəsində 32 yaşlı və 35 yaşlı şəxslər saxlanılıb. Onların qardaş olduqları bilinib. Qardaşlarla birgə Movsisyan, Artur Sardaryan, David Tonapetyan, Tigran Paronikanyan, Vage Paronikyan, Garik Varosyan, Sarkis Nikagasyan, Melo Kirakasyan və Nikolay Mamyanla mübahisə edib. Qeyd edək ki, hakimiyyət böhranının davam etdiyi Ermənistanda belə kütləvi dava o qədər də təəccüb doğurmur. Lakin davada məmur və yüksək Çinli zabitlərin övladlarının iştirakı geniş səsküyə səbəb olub. Hələlik məmur və zabitlərin adları açıqlanmır.